Xalq artisti Aygün Kazımovanın 51-ci doğum günü münasibəti ilə ağac əkmə aksiyası keçirilib. Primetime.az xəbər verir ki, ağac əkmə aksiyası 50+1 adlanır. Abşeron yarımadasının iqliminə uyğun olaraq Hövsanda zeytun ağacları əkilib. Fanatların zeytun ağaclarının seçməsində başqa bir səbəb isə zeytunun uzun ömürlük, sülh və sevginin simvolu olmasıdır. Onlar əkdikləri ağacları Aygün xanıma olan sevgilərinin nişanəsi kimi qiymətləndirir. Aksiyada Aygün Kazımova da iştirak edib, ağac əkib. Əraziyə Aygün bağı lövhəsi yerləşdirilib. Aksiya Aygün Fan Klubu təşəbbüsü, Ekoloji və Təbii Sərvətlər Nazirliyi və SS Production dəstəyi ilə həyata keçirilib. Ən son xəbərləri Primetime.az-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.